Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Artıq sizə söz verdiyimiz kimi biz qatqılar üzərində test aparacağıq. Antifriksion, yəni aşınmaya qarşı olan qatqılar üzərində test aparacağıq. Bugünkü seçdiyimiz qatqılar isə Liqfmoli Seratec və bardaqlığın full metal qatqısıdır ki, görək bu qatqılar bizə hansı nəticəni verəcək, yəni hansı qatqı hara kimi qoruyur. Qeyd edeyim ki, bu testdə də istifadə edəcəyimiz məhsul yenə Liqfmolinin Azərbaycan bazarında ən güclü, ən bahalı hesab edilən PAO tərkibli 540 yağıdır. Yəni, biz sizə göstərəcəyik ki, yağ hara kimi qoruyur və hansı qatqı hara kimi qoruyur. Qeyd edelim ki, testi aparacağımız avadanlıq Timken aparatıdır. Bu avadanlıq Shell tərəfindən istehsal olunmuşdur. Yəni, Shell bunu icad eləmişdi ki, öz məhsullarını test eləsin ki, görək bunlar hansı məhsulu aşınmaya qarşı nə qədər dözümlüdür. İndi isə bizim Afət Musa ilə bir yerdə bu testləri sizin üçün gerçəkləşdirəcək. Afət Musa tax əlcəyi başlayaq, görək, döyüşdürək bunları, görək. Kim nədir? Qeyd edelim ki, belə testləri çox adam aparmaq istəyir. Hətta siz belə testləri hər zaman Rus forumlarında, Rusların YouTube kanallarında görmüsünüz. Azərbaycanda bu testləri demək olar ki, yağlamalar apara bilmir. Əsasən də ona görə ki, hər hansı bir markadan asıllıq olur. Avtoklub isə heç bir markadan asılı deyil. Ona görə biz sizə tam səmimi, tam şəffaf hər iki satdığımız məhsulları, gələcəkdə də yəni bu satdığımız məhsulların bu cür test videolarını sizə göstərəcəyik. İlk növbədə gəlin yoxlayaq görək. Standart yağ. Standart yağ hara kimi qoruyur. Birinci, gəlin bunu quru test eləyək. Görək, quru, yəni motorda hansı newton metrdə bu avadanlıq dayanacaq. Bir metal yerləşdirək bura. Qeyd edeyim ki, bu metaldır özü çox, yəni ruslar demiş, kalyonlu bir metaldır. Metalımızı yerləşdirdik, avadanlığımızı işə saldıq. Zəhmət olmasa buranı çək görək. Bir də yoxlayaq. Yəni bu tam yağsız bir mühərrik deməkdir. Tam yağsız, quru mühərrik deməkdir. Qeydə alaq hər şey ki, sonra görək. Yağsız 50-də dayandı. İndi isə yağımızı əlavə eləyək. İndi az oldu deyəsən. Qeyd edeyim ki, burada əsas şərtlərdən biri yağ qızdırmaqdır. Yəni bu yağ 100-120 dərəcə temperatura çatmadan siz istədiyiniz nəticəni ala bilməzsiniz. Videonu axıra kimi izləsəz, ümid edirəm ki, sizin üçün də maraqlı olan bir videonu izləmiş olacaqsınız. Qızı qaynar. Baxın dostlar, görürsünüz. Yəni adi yağ, adi demir, hələ bu adi yağ deyil. Yəni bu PAO yağdır. Bu belə götürək, bizim bazarda
ən bahalı satılan yağlardan biridir. Bu isə yəni bunun qoruması 70-dir. 70-dən ayına keçmir. Yəni yağ tam qızdırmışıq. 70. İndi isə gəlin buna Liqfmolinin Seratekini əlavə eləyək. Görək, Liqfmolinin yağına biz Liqfmoli Seratek qatsaq, bu hara kimi qoruyacaq. Zərər yoxdur qulaqsa. Yenə qızdıraq. Tut. O qızsın tam. Qızıb. Ot kimidir. Necədir? 120 hardasa 125. Yüz 120. Yani 120 Seratek'in 120. 120 Seratek'in direnen yeridir. İndi isə təmizləyək, kesək. Yenə təzə Liqfmoli yağı tökək. Sən buranı təmizlə, zəhmət olmasa. Deməli, yağla olmuşdu 70. Yağ plus Seratek olmuşdu neçə? 120. İndi isə avadanlığı təmizləyək. Safetka bir zəhmət olmuş oradan. Bunu ona görə şükür qalıyırıq ki, Seratekin yəni tərkibi bu metalda qalmasın. Metalımızı da dəyişək, yenə təzəsini qoyaq. Bu köhnə metal idi. Yiyilib o. Bu belə tutun. Görsənir oradan yiyilmə. Tax yiyilmə. Aha, tax. Buranı tutaq. Bıraq. Şam. Qocara yine 50 değil mi? 50. Bax bu yağ ki, yağsız nəticədir. Həmin 50 yenə yağ yoxdur və yenə başlayırıq. Yenə istifadə edəcəyimiz məhsul Liqfmolinin mühərrik yağı. Yenə qızdırma prosesi başlayır, qızdırırıq.
nəticə 70 dəqiqə olur. Tam qızmıyıb hələ. Hədi, gündə bezmişik, o deyir mənim yağım bu qədər qoruyur, mənim qatqım bu qədər qoruyur, bu deyir mənim qatqım bu qədər qoruyur. Bu, izləyicilər də qalıb hamısı aralıqda, bilmir kim nəyə alsın, kim necə eləsin, kimin dediyinə inansın. 70. Həmin bu 70-dir, bir yax, çəkmişdir, ha, qatqısız yax, baxın 70. İndi isə bardağı full metal istifadə edək. Qeyd edim ki, bizim bazarda dostlar, çoxu da bilir də bu yağ məsələlərini izləyənlər bilir ki, bunlar demək olar ki, ikisi də eyni qiymətdir. Ona görə biz bu iki məhsulu test eləmişik. Yəni, antifriksiyon qatqılar bir çox firmalarda var, amma əsas bir-birinə rəqib olan bunlardır. Biz də bunları ikisində ringdə görüşdürürük ki, görək onun hansı nədir. Yəni, rəqabət apara biləcək iki məhsul var burada. Yəni, mən açıq sizə deyim. Yəni, mən bu iki məhsula, yəni aşınmaya qarşı bu iki məhsula rəqib görmürəm. Ona görə də sırf iki bazarımızdakı iki ən yaxşı, iki ən bahalı məhsulu test eləməyə qərar aldım. Tut deyəsən bu. Aparat bizdən dirəşir. Afətlin tut bu deyəsən məndən məzələnir. Afətlin tut. O qıssın biraz da. Bu nəsə full metal məndən məzələnir deyəsən. Görün mənim çəkim. 200. Qo biraz da qızdıraq. Maraqlı da. Səni yanmayasan bardağı. Buna hoqqadı verirsən. Afətdin tut. 250. Getdik. 250. Bir dənə eləyək. Tər bastı mənə, belə şey olmaz. Bu nə zülüm idi düşmüşük biz. Get 250. Danışmıram, ha. Yəni, full metal da full yazıram. Fantastika. Gecəsi xeyirə qalsın.